Bakı'da yerleşen futbol meydançalarından birində yas mərasimi üçün çadır qurulub. Sport FM saytı xəbər verir ki, yas mərasimi Nizami rayon icra hakimiyyəti yaxınlığındakı stadionda təşkil edilib. Nizami rayon icra hakimiyyətindən isə Qafqaz İnfo'ya bildirilib ki, son bir həftə ərzində söz gedən stadionda yas mərasimi keçirilməyib. Lakin çəkilən fotolar bunun əyani sübutudur.